Azərbaycan Respublikasının prezidenti İlham Əliyev dekabrın 15-də Türk Dövlətləri Təşkilatının baş katibi Qubaniçbek Ömüralıyevə qəbul edib. Prezident İlham Əliyev Qubaniçbek Ömüralıyevə Türk Dövlətləri Təşkilatının baş katibi seçilməsi münasibəti ilə təbrik edib. Ona təşkilatın üz dövlətləri arasında qarşılıqlı fəaliyyətin daha da gücləndirilməsi istiqamətindəki işində uğurlar arzulayıb və əminliyini bildirib ki, o təşkilat çərçivəsində sıx əməkdaşlığın həyata keçirilməsində səylərini əsirgəməyəcək. Türk dövlətləri təşkilatının fəaliyyətinə toxunan prezident İlham Əliyev təşkilatın beynəlxalq səviyyədə önəminin artdığını məmnunluqla qeyd edib. Bunun öz və müşahidəçi dövlətlərin beynəlxalq nüfuzunun və iqtisadi potensialının artmasına xidmət etdiyini bildirib. Bu baxımdan Ötənay təşkilatının Səmərqənddə keçirilən 9-cu zirvə görüşünün əhəmiyyətini vurğulayıb. Dövlətimizin başçısı Kuban Əlcəb Əmraliyevin Türk dövlətləri təşkilatının baş katibi kimi Azərbaycanlı həmkarları ilə sıx təmasda olacağına əminliyini bildirib. Xoş sözlərə görə prezident İlham Əliyevə minnətdarlığını ifadə edən Gonaq Türk dövlətləri təşkilatını yaradan dövlətlər arasında ilk ölkə olaraq Azərbaycana səfər etməsindən məmnunluğunu bildirib və təşkilatın fəaliyyətinin güclənməsində ölkəmizin fəal rolunu xüsusi vurğulayıb. Türk dövlətləri təşkilatının baş katibi vurğulayıb ki, 44 günlük vətən müharibəsində Azərbaycanın qələbəsi və ərazilərimizin işğaldan azad edilməsi təkcə ölkəmiz üçün deyil, bütün türk dünyası üçün böyük önəm daşıyır. Kubanıçbek Ömrəliyev üz dövlətlərin dili və mədəniyyət baxımından ümumi köklərə malik olduğunu qeyd edərək, əməkdaşlığın gücləndirilməsi istiqamətində səylərini əsirgəməyəcəyini bildirib. Söhbət zamanı əlaqələrin perspektivləri ilə bağlı fikir mübadiləsi aparılıb.